Bəzən anlıq həyəcan bütün ömrü puç edə bilər. Bir neçə saniyə xoşbəxt olmaq üçün narkotik maddədən istifadə edirlər. Çox qısa müddət çəkən xoşbəxtlik daha sonra həmin şəxsə bir ömür bədbəxtlik gətirir. Narkomaniya bəşəriyyətin sağalmaz yarasıdır və cəmiyyət hələ də bu mühüm problemdən əziyyət çəkir. İllərdir, hətta əsrlərdir ki, bu bəla ilə mübarizə aparılır. Yunan dilindən tərcümədə narke yuxu deməkdir. Elə narkotik də insanlara yuxu gətirir. Ancaq sonsuz yuxu. Bəşəriyyətin ən qorxulu xəstəliklərinin mənbəyi də elə narkomaniyadır. Qorxuludur, ona görə ki, bu bəlaya mübtəla olanlar əksər hallarda onu dəf etməkdə aciz qalırlar. Tibbi təcrübələr göstərir ki, narkomaniya ilə mübarizə aparmaq çox çətindir. O bəladan xilas olmaq çox az insana qismət olur. Narkotik maddələrin qəbul edilməsi ilə insan fiziki və psixoloji cəhətdən məhv olur. Narkomaniya yaddaş və təfəkkürü pozur. Həyata qarşı laqeydlik yaradır. Həmçinin orqanizmin zəifləməsinə, bədənin arıqlamasına və fiziki gücün düşməsinə gətirib çıxarır. Günümüzdə narkomaniya yoluxucu xəstəlik kimi insanlar, xüsusən də gənclər arasında yayılıb. Gənclərdə üzə çıxan narkomaniyanın əsası 20-70 dövründən başlayır. Narkotik alicəçilərinin narkotik qəbul etməyinə müvəqqəti həzz alma nəticəsində adamda həmin zərərli maddənin təkrar istehlakı üçün güclü ehtiyac yaranır. Daha sonra narkotiklərə vərdiş və onları daha böyük dozada qəbul etmək, yaxud daha güclü təsirə malik narkotik maddələri dadmaq arzusu baş qaldırır. Tədricən insan narkotiklərdən asılı vəziyyətə düşür. Bir qayda olaraq şəxsiyyət kimi tənəzzül uğruyur. Narkomaniyanın faciəvi, qorxunc nəticələrindən danışarkən yaddan çıxartmaq olmaz ki, narkomaniya ilk növbədə adamlarda insanlığı məhv edir. Özünün insan olduğunu dərk etməyən canlı ölüyə çevirir. Sən bunu bu günləri tapdın, getdin, aldın. Sabah o bir gün bir dəfə ilə qutarmır axı, bəladır. İstəyirsən bir dənə də. Bir dənə istəyirsən onu hardan alasan? O pulu hardan alasan? Pul yoxdur. Neynə məlisən? Anadan oğurluq eləyirsən, atadan oğurluq eləyirsən. Ona yalan danışırsan, ona yalan danışırsan. Məcbur olursan, öz ailəyə də yalan danışırsan. Bəziləri düşünür ki, bir dəfə istifadə etsəm heç nə olmaz, ancaq elə deyil. Bu bir tələdir və bu tələyə bir dəfə düşən insanın oradan çıxması çətin olur. Buna görə də narkotiklərdən qorunmağın ən yaxşı yolu ondan heç vaxt istifadə etməməkdir. Son zamanlarda istifadə olunan narkotikləri biz xüsusilə narkotik maddələri qeyd etsək, bunlar daha çox təhlükəli, daha qısa müddətə insanda fiziki, psixoloji fəsadlar yaratmaq qabiliyyətinə malik olur. Narkotik maddə qəbul edir şəxs, artıq onda müəyyən həm bioloji, həm sosial, həm fərdi psixoloji problemlər yaranır. Şəxsdə artıq şiddətli ağrılar varsa, yuxu pozuntusu varsa, qida qəbul edə bilmirsə, aydındır ki, bu normal həyat fəaliyyətini davam etdirə bilmir və ilkin olaraq bu əlamətlər götürülür. Davranışında və yaxud da hərəkətində bu əlamətlərin hamısı ortalıqdan götürüldükdə bir şəxsdə aydındır ki, o cəmiyyətə yenidən qayıda bilir. Ağölüm öz ərazisini genişləndirib, yaşadığımız dünyanı dağıtmaq səviyyəsinə qədər gəlib çıxıb. Bəşəriyyət qarşısında duran mürəkkəb və çox aspektli hüquqi, sosial, mənəvi, iqtisadi, tibbi və psixoloji xarakterli arzuolunmaz neqativ nəticələrə gətirib çıxaran narkomanlıq Azərbaycanda da aktual olaraq qalır. Narkomaniyaya qarşı mübarizə tədbirləri nə qədər gücləndirilsə də, o yoluxucu xəstəlik kimi yayılmaqda davam edir.